Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın aprelin 21-də miting keçirməklə bağlı müraciətinə cavab verib. Qeyd edilib ki, Bakı Şəhər Yasamal rayonu Mirəli Seyidov küçəsi 3155-ci ünvanda yerləşən Yasamal İdman Sağlamlıq Kompleksinin stadionunda dəmir işləri həyata keçirilir. Eyni zamanda metronun 28 may və Nərman Nərmanov stansiyalarının qarşısındakı ərazilər əhalinin sıx hərəkət etdiyi metro çıxışları olduğu, nəqliyyatın intensiv hərəkət etdiyi hissələrdə yerləşdiyindən həmin məkanlar da toplantıların keçirilməsi, tıxacların yaranmasına və vətəndaşların sərbəst hərəkət hüququnun pozulmasına səbəb olacaq. Bakı Şəhər İcra Hakimiyyəti göstərilənlərin həmçinin sərbəst toplaşmaq azadlığı haqqında qanunun 7-ci maddəsini nəzərə alaraq 21 aprel 2024-cü il tarixində planlaşdırılan mitingin keçirilməsini məqsədə uyğun hesab etməyib.